Niyə Elşad müəllim mənə indiyər ki, deyirsən ki, Elşad müəllim? Sənə ət gelir, deyirsin, yaz dilərsən. Niyə mənim adıma da? Niyə? Sən deyirsən, onlar diləməksən, nə dilərsən? Ay, niyə dilənməyim? Ay, nədir? Sabah mənim dövlət verir, düzdür. Deməyəcək ki, mən kartımdan bunu çıxarıb kiməsə verim. Yəni, bu yardımdırsa, madam ki, verin ehtiyacı olanlara. Mən güya özümə istifadə eləmişəm. Niyə istifadə eləməmişəm? Baxın, elə ki, biz haqqını yiyəcəm axı mən. Elə sənsə də belə danılıq, vicdansızlıqdır. Mən dövlətin istəmirəm, su-istifadə eləyim o haqdan. Bir onun qolu qırıqdır, Leyla istifadə eləsin də. Leyla. Mən yaxşı çıxmır. Su-istifadə mən istəmirəm belə bir pozum. Kimin haqqı var, kimin ehtiyacı var ona verirsən. Bəli, 8 manat adına verilmirsə də niyə alırsan onda? Bu ehtiyacı olana geçsinlər. Nə? Bu oradan çıxartmaq üçün fikirləşir ki, necə özümüz çıxara bilmirik. Müdürlə çıxarmır, sağ olsun çıxarmır. Çünki bunlar ayrılır da. Çıxacaq.